Rusiyanın Orenburg vilayətində saxta spirtli içkidən zəhərlənərək ölənlərin sayı 30-a çatıb. Saxta içki satışı ilə bağlı 9 nəfər şübhəli şəxs saxlanılıb, onlardan 3-ü Azərbaycanlıdır. 1992-ci il təvəllüdlü Şirvan Səxəvətoğlu Babazadə, 1986 və 1987-ci il təvəllüdlü Əliyev soyadlı şəxslər də daxil olmaqla saxlanılanlar barədə 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, saxta spirtli içki səbəbindən zəhərlənən 54 nəfər hazırda xəstəxanadadır.